رسلا قد قصصناهم عليك من قبل ورسلا لم نقصصهم عليك وكلم الله موسى تكليما. Biz peygamberler gönderdik. Onların bəzisinin əhvalatını bundan əvvəl sənə danışdıq. Bəzisinin əhvalatını isə söyləmədik. Və Allah Musa ilə sözlə danışdı. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şirah li sadri ve yassir li emri ve hlul uqdatan min lisani yefkahu qavli. Birinci, əz ve değerli Müslüman bazı ve kardeşlerim, ilk önce özümə, son asın her birinizə ucu ve böyük olan Rabbimizden hak təqvasıyla qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allah Subhanahu Teala'nın dərgahında Allah'dan ən çox qorxanınızdır. Və Allah Subhanahu Teala'ya sonsuz sayda həmin sənalar olsun ki, artıq bir neçə dəstdir ki, Rəbbimiz bizlərə nəsib edib ki, peyğəmbərlərin qissələri, peyğəmbərlərin tarixi barəsində olan dəstləri toxunuruq. Və inşallah bu günləri də o peyğəmbərlərdən biri olan Mədyan tayfasına göndərilmiş Şüeyb əleyhissalam barəsində danışacaq. Bizdə söylənir ki, dəyərli müsəlmanlar, Mədyan cəmaatı, yəni Mədyan tayfası Ərəb tayfalarından və onların dili də Ərəb dili idi, Ərəb dilində danışırdılar. Və onlar deyilir ki, Şam vilayətinin Ərəbistan yarımadasında Məan torpaqlarında Mədyan şəhərində məskunlaşmışdılar. Və deyilir ki, bu yer Lut əleyhissalamın qövmünə aid gölün yaxınlığında yerləşirdi. Lut əleyhissalamdan sonra gələn və Allah subhanahu taalanın məhv etdiyi tayfalardan, cəmaatdan biri də Mədyan tayfası idi. Və Lut əleyhissalamın yaşadığı o gölün də ötən dəstə biz söylədik ki, Ölü Dənizi adlanan ərazidir. Ərəbistan yarımadasında olan Ölü Dənizi adlanan o ərazidir ki, hansı ki Allah subhanahu taala o Ölü Dənizini bugünə kimi müsəlmanlar üçün bir ibrət edir. Ki Lut əleyhissalamın qövmünün yaşadığı bir ərazilərdir. Bu gündə orada heç nə bitmir. Heç bir canlı o dənizdə, o göldə yaşamır. Yəni Allah subhanahu taala bu cür etmişdir. Və ötən dərsimizdə də Lut əleyhissalamın qövmü barəsində biz danışdıqda söylədik ki, Mədyan tayfasına bu cürlə adın verilməsinə səbəb İbrahim əleyhissalamın oğlunun Mədyan olmasına görədir. Yəni, ona nisbət edilərək bu ad verilmişdir. Təfsirçilər deyirlər ki, Şüeyb əleyhissalamın deməli, İbrahim əleyhissalama qədər olan soyu Şüeyb ibn Mikail, ibn Yəhcur, ibn Mədyan, ibn İbrahimdir. Mədyan İbrahim əleyhissalamın oğludur və ona nisbət edilərək Şüeyb əleyhissalamın qövmünə Mədyan tayfası adı verilmişdir. Və həmçinin də İbrahim əleyhissalamın övladlarından biri olmasına rəğmən anası da Lut əleyhissalamın qızıydı. Lut əleyhissalamın qızıydı. Və biz söylədiyimiz kimi, əziz müsəlmanlar, Lut əleyhissalam da İbrahim əleyhissalamın qardaşının oğlu idi. Haranın oğlu idi. Haran İbrahim əleyhissalamın qardaşlarından biri idi və onun oğlu idi Lut əleyhissalam. İbrahim Xəlilullah isə Lut əleyhissalamın əmisi idi. Lut əleyhissalamın əmisi idi. Və söylədiyimiz kimi, dəyərli müsəlmanlar, ərəb dilli tayfalardan idi. Bəzi təhsilçilər, necə ki, Allah subhanahu taala mübarək kitabında bizlərə Mədyan tayfasından, yəni Şüeyb əleyhissalamın qövmündən xəbər verdikdə, Əykə adında bir tayfanın da adını zikr edir. Və Allah taala buyurur ki, qardaşımız Şüeybi ora göndərdi, peyğəmbər olaraq. Bəzi təfsirçilər söyləyirlər ki, Mədyan tayfası ilə Əykə
tayfası eyni bir tayfadır. Və Şüeyb aleyhisselam ora peyğəmbər olaraq göndərilmiş. Lakin digər təfsirçilər söyləyirlər ki, ayrı-ayrı tayfalardır. Lakin Təbəri, İmam Təbəri, Cərrət Təbəri, həmçə İbn Kəsir, bilirsiniz ki, böyük təfsirçilərdir. Və onlar da isnad elərək İbn Abbasa, Qatadaya, həmçin digər böyük sahabələrə söyləyirlər ki, Mədiyənlə Əykə eyni tayfadır. Hansı ki, Şüeyb aleyhisselam ora peyğəmbər olaraq göndərilmişdir. Və Əykə də, əziz müsəlmanlar, ətrafı ot basmış, yəni ətrafını kol-göz basmış bir ağac idi. Və o ağaca ibadət edirdi Şüeyb əleyhissalamın qövmü Mədiyan tayfası. Onlara, ona nisbət edilərək də, ona görə də onlara Əykə tayfası deyilirdi, qövmü, cəmaatı deyilirdi. Və onların ibadət etdiyi bütün adı idi. Və deyilir ki, Mədiyan əhalisi kafir idilər. Onlar yol kəsib quldurluq edir. Gedib gələnləri qorxudur, baxın, şirk qoşmalarından rəğmən, əlavə, onlar yol kəsib quldurluq edir, gedib gələnləri qorxudur və Əykəyə ibadət edirdilər. Əykə isə ətrafı kol-kosla sarılmış ağac idi. Ümumiyyətlə, bu tayfa ən pis davranışlı idi. Onlar bütün bu günahlardan əlavə, hər bir peyğəmbərin qövmü elə bir günahla məşğul olurdu ki, ondan əvvəlki qövmlər o günahla məşğul olmurdu. Subhanallah lazım. Və Şüeyb əleyhissalamın qövmü də ölçüdə çəkidə aldadanlar idi. Allahu Akbar. Yəni, insanlara ölçüb, çəkib satanda əskih satardılar, amma alanda isə nə edərdilər? Öz haqqlarını tələb edərdilər. Və deyilir ki, onlar çəkidə və ölçüdə aldadır, az çəkirdilər. Artırlaması ilə alır, haqqını isə az ödəyirdilər. Allah onların özlərindən bir nəfəri peyğəmbər göndərdi. Bu, Allahın elçisi Şüeyb əleyhissalam idi. O qövmünü ona Allaha ibadət etməyi, ona heç bir şey şərik qoşmamağa, Allaha ibadət etməyə və etdikləri o günahlardan, quldurluqdan, insanları çəkidə ölçüdə aldatmaqdan, yol kəsməkdən çəkindirirdi. Qövmündən bəziləri ona iman gətirdi, bəziləri isə kafir olaraq qaldı. Sonda uca Allah onlara sarsıdıcı əzabını göndərdi. Həqiqətən də Allaha həmd olunan və Allah Taala həmd olunandır. Allah Subhanahu wa Taala Şüeyb əleyhissalamın qövmü barəsində Əl-Əraf surəsində və həmçinin digər surələrdə bizlərə xəbər vermişdir. Və Allah Taala buyurur ki, Mədiyan tayfasına da qardaşları Şüeybi peyğəmbər göndərdi. Şüeyb əleyhissalam onlara belə buyurdu: "Ey cəmaatım, Allaha ibadət edin. Sizin ondan başqa heç bir məbudunuz, ilahınız yoxdur. Artıq sizə Rəbbinizdən açıq-aşkar bir dəlil gəldi. Sizə açıq-aşkar dəlil və sübut göstərilmiş dediklərimin doğruluğunu və həmçinin də onun tərəfindən göndərildiyimi təsdiq edən tutarlı əsaslar nədir? Verilmişdir. Bu əsaslar uca Allah tərəfindən Şüeybə verilmiş möcüzələr idi. Bu möcüzələrin təfsilatı bizə bəlli deyil. Yəni, elə peyğəmbərlər var ki, Allah Subhanahu taala onların möcüzələri barəsində bizlərə xəbər vermişdir. İsa aleyhissalam, Musa aleyhissalam, Muhammed sallallahu əleyhi və səlləm barəsində, onun möcüzələri barəsində. Hətta alimlər deyirlər ki, 3000-ə yaxın peyğəmbər sallallahu əleyhi və səlləmin möcüzəsi var. Musa aleyhissalamın möcüzələri barəsində. Lakin Şüeyb aleyhissalamın hansı möcüzə ilə gəlməsini Allah taala bizlərə xəbər vermir. Lakin göstərməmiş. Lakin Allah taala xəbər verib ki, o öz qövmünə açıq-aşkar möcüzələrlə gəlmişdir. Və Allah Subhanahu taala Ərəf surəsində buyurur ki, ölçüdə və tərəzidə düz olun. Peyğəmbər Şüeyb əleyhissalam baxın, qövmünü dəvət etməyə nədən başladı? Bu günləri hər bir dəvətçi də cəmaatını, ev əhlini, qohumlarını, dostlarını, tanışlarını, yaxınlarını peyğəmbərlərin dəvət etdiyi şəkildə dəvət etməlidir. Şeyx Rabi Əl-Mədxəli Hafizahullahın, Allah onu qorusun, Peyğəmbərlərin Dəvəti Metodu adlı bir kitabı var. Və hər bir müsəlmana məsləhət görərəm ki, o kitabı oxusun. Çünki o kitabda Şeyx Rabi peyğəmbərlərin dəvəti üslubundan və onların öz qövmlərini dəvət etmələri barədə danışır. Və onları Allaha şərik qoşmamağa, Allaha ibadət etməyə və günahlarından tövbə etməyə çağırır. Ölçüdə və tərəzidə düz olun.
adamların mallarını, dəyərini və ya onların haqqını azaltmayın. Yer üzü peyğəmbərlərin şəriətləri sayəsində düzələndən sonra orada fitnə fəsad törətməyin. Onlara ədalətli olmağı əmr edirdi. Zülm etməkdən çəkindirirdi. Quldurluq etməkdən, yol kəsərək insanların haqqlarını yeməkdən çəkindirirdi. Bunu etməyəcəkləri təqdirdə onları bu sözləri ilə təhdid edirdi. Əgər siz möminsinizsə, bu dediklərim sizin üçün xeyirlidir. Hər yolun başında əyləşib Allaha iman gətirənləri qorxudaraq onun yolundan bir döndərməyin. Onu Allah yolunu əymək istəməyindir. Ey Mədiyan tayfası, ey cəmaatım, xatırlayın ki, bir zaman siz çox az idiniz. Amma Allah sizi çoxaltdı. Bir görün fitnə fəsad törədənlərin axırı necə oldu? İnsanların mal dövlətindən vergi və s. kimidir alıb təhdid etməyin. Müsafirlərin yollarını kəsərək onları soyub qorxutmayın. Uca Allah onları insanların dünyavi hissi və dini mənəvi yollarını kəsməkdən çəkindirir. Verdiyi nemətlərini onları xatırladaraq bildirir ki, bir zaman sizin sayınız az idi. Bir zaman kasıbçılıq içərisində yaşayırdınız. Allah Taala sizin sayınızı çoxaltdı, sizə nemətini verdi, öz lütfündən sizə əta etdi. Allahu Akbar. Lakin bunlar tövbə etməsəniz, bu yolunuzdan qayıtmasanız, Peyğəmbərinə iman gətirməsəniz, Allaha şəriklərinizdən üz döndərməsəniz, sizə şiddətli bir əzab gələcəkdir. Ölçünü və çəkini əskiltməyin. Məgər siz xeyir bərəkət içində firavan yaşamaqda görürəm. Bununla belə sizi hər tərəfdən bürüyəcək bir günün əzabından qorxuram. Siz bu halınıza davam etməyin. Yoxsa uca Allah əlinizdə olanların bərəkətini çəkə, sizi fağır edər, verdiklərinizi deyir, əlinizdəndir, alardır. Allahu Akbar. Allah Rasulü Muhammed s.ə.v-in sözləri. İbn Məsud radiyallahu anh deyir ki, Peyğəmbər s.ə.v belə buyurdu. Əgər bir cəmaat, bir qövm insanları ölçüdə, çəkidə aldadarsa, Allah Taala səma qapılarını əmr edər ki, onlara heç yağış yağmasındır. Və Peyğəmbər s.ə.v buyurur ki, əgər heyvanlar olmasaydı, onlara heç bir damla yağış da yağmazdı. Allahu Akbar. Məgər bu günahlar bizdə bu günləri yoxdur. Məgər insanlar bazarlarda, insanlar yarmırqalarda, insanlar marketlərdə, dükanlarda cəmaatı aldatmırlar. Çəkidə aldatmırlarmı? Malı satanda aldatmırlarmı? Malı, pis malı, təzə mal adıyla aldatmırlarmı satanda? Subhanallah lazım. Bu günah səbəb olmuşdur ki, Allah Subhanahu ve Taala Şüeyb əleyhissalamın qövmünü, bu Mədiyan tayfasını nə etsin? Məhv etsin. Deyir ki, sonra Allah Taala buyurur ki, ey qövmüm, Şüeyb əleyhissalamın dilindən ölçüdə və çəkidə ədalətli olun. İnsanların heç bir şeydə haqqını əskiltməyin. Subhanallah lazım. Bu günləri insanların haqqını yiyən, insanlara məxsus olan malları onların əllərindən alan, quldurluq edən, bu günləri quldurluğun başqa növləri yayılır. Əvvəllər quldurluq yol kəsmək idisə, bu günləri kiminsə malına, mülkünə şərik olub onun pulunu zorla əlindən almaqdır. Bu da quldurluqdur. Allah Taala buyurur ki, ölçüdə və çəkidə düz olun, ədalətli olun. İnsanların heç bir şeydə haqqını dir əskiltməyin. Yer üzündə fitnə fəsad törətməyin. Əgər möminsinizsə, bilin ki, ölçüdə və çəkidə düz olandan sonra Allahın halal olaraq verdiyi mənfəət dünya və axirətdə sizin üçün daha xeyirlidir. Mən də sizə nəzarətçi deyiləm. Bəli, vallahi. Allah Subhanahu Taala'nın halal yolla qoyduğu o qazan sizin o insanları aldadaraq yediyiniz o haramdan nədir? Daha gözəldir. Subhanallah lazım. İbn Abbas, Həsən-ül Basr rahimahullah söyləyirlər ki, bu ayə barəsində Allahın verdiyi mənfəət sizin üçün daha xeyirlidir. Yəni, insanların malını almaqdansa Allahın verdiyi ruzi sizin üçün nədir? Daha gözəl, daha xeyirlidir. Sonra Allah Subhanahu ve Teala belə buyurur. Allah Taala belə buyurur. Allah Subhanahu ve Teala sələmi, yəni sələmlə qazanılan malın bərəkətini məhv edər. Sədəqəni isə Allah Subhanahu ve Teala nə edər?
artıraq. Bəli, halal yolla qazancı Allah subhanahu taala daima bərəkətlidir, ey müsəlmanlar. Halal yolla qazancın az da olsa belə, çox yolla qazandığın o sələm, insanlara ölçüdə çəkidə aldadaraq yığdığın yediğin o haramdan daha üstündür. Üstəlik, insanları aldadaraq o haramı alırsan, insanları aldadırsan və aparıb o haramı da öz ailənə, uşaqlarına, yoldaşına yedizdirirsən. Subhanallah lazım. Sonra da Allah subhanahu taala elə bir xəstəlik göndərir ki, sənə o yığdıqlarını da xərcləyirsən, borc da alırsan, xərcləyirsən, lakin o xəstəlikdən canını qurtara bilmirsən. Daha gözəl olmazmı ki, əziz müsəlmanlar, elə halal, az da olsa o halalı qazanasan, lakin o halalda nədir? Həmişə bərəkət olur. Bu ticarətin istənilən bir sahəsinə aiddir, əziz müsəlmanlar. İstər maşın satanda, istər ev satanda, istər ticarət edəndə, mal satanda, dükanda, hamısına aiddir. Hamısında ədalətli olmaq lazımdır. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm Buxari müslimdə keçən hədisdə isə belə buyurur. Alış-veriş edənlər ayrılana qədərdir ixtiyar sahibidirlər. Əgər onlar bu işdə doğru olub, ticarət etdikləri zaman eyibləri göstərməsələr, onların alış-verişindən bərəkətdir, alınardır. Yox, əgər alış-veriş etdikləri zaman o malın qüsurunu söyləyərsə, Allah Taala da onların bu ticarətinə bərəkət verir. Halal qazanc, əziz müsəlmanlar, söylənilir ki, az da olsa bərəkətli olar. Haram isə çox olsa da insanı deyir, doyuzdurmaz. Buna görə də Allah Peyğəmbəri Şüeyb əleyhissalam belə buyurdu. Əgər müminsinizsə, Allahın verdiyi mənfəət sizin üçün daha xeyirlidir. Mən isə sizə nəzarətçi deyiləm. Ayəsinin mənası budur. Sizə əmr etdiklərimi mən və ya başqası görsün deyə yox, Allah xatirinə və onun savabını qazanmaq üçün edin. Subhanallah lazım. Allah Taalanın bütün əməllərini, bu dünyada Allah Taalanın qoyduğu bütün təqdir etdiyi işlər hamısı Allah üçün olmalıdır. Kiminsə xatirinə yox. Kiməsə görə yox, kimsə baxır deyənə mən düz çəkim, kimsə baxmayanda mən aldadım. Belə olmamalıdır, əziz müsəlmanlar. İnsan həmişə bilməlidir ki, səni həmişə görən, hər bir yerdə səndən xəbərdar olan Allah subhanahu və tealədir. Allahu əkbər. Sonra onlar belə dedilər, ey Şüeyb, atalarımızın tapındığı bütləri tərk etməyimizi, mallarımızı istədiyimiz kimi hərəkət etməkdən vaz keçməyimizi sənə namazın mı əmr etdi? Yəni, sənə dinin mi əmr etdi? Allahu Akbar. Sən doğrudan da həlim xasiyyətlisən. Çox ağıllısan. Yəni, özünü çox ağıllı göstərirsən. Yəni, sən istəyirsən ki, biz bu qədər bütlərimizi tərk edək. Sən istəyirsən ki, biz insanları aldadırıq bu cürnə, bu günahları tərk edək. Allahu Akbar. Peyğəmbərinin, Şüeyb əleyhissalamın onlarla rəftarına baxın, qövmünün ona cavabına baxın. Vallahi ki, dəhşətdir. Allahu Akbar. Bu günləri insanlar da belədir. Onlara deyəndə ki, ey insan, ey adam övladı, çəkidə ölçüdə aldatma. İnsanlara mal satanda çəkidə vurma, aldatma insanları. Haram yemə. Allahu Akbar. Sənə qayıdaraq nə deyir? Deyir, ged işinlə məşğul ol. Özüm bilərəm, deyir. Allahu Akbar. Onlar isteza, təhqir və məsxərə ilə bunu deyirdilər. Allahdan başqasına ibadət etməyimiz barədə bizə təzik göstərməyini qıldığın namazın mı? Yəni, sənə dinin mi əmr edib? Dədə-babalarımızın ibadət etdiklərini tərk edək, yaxud əgər bir şey bizim xoşumuza gəlirsə, onda da yalnız sənin razı qaldığın kimi davranaq və xoşuna gəlməyən hərəkətlərdən əl çəkək. Subhanallah lazım. İnsanları Allahın təkliyinə çağırırsan, insanları tövhidə çağırırsan, İnsanları yalnız və yalnız Allaha ibadət etməyə çağırırsan, pirlərdən çəkinməyi, qəbirlərdən çəkinməyi əmr edirsən, dəvət edirsən və deyirsən ki, bu bütün peyğəmbərlərin dəvətidir, sənə qayıdıb cavabında nə deyirlər? İstəyirsən ki, biz ata-babalarımızın yolunu tərk edək. Biz ata-babalarımızı bu cürünə görmüşük. Pirlərə gedən, qəbirlərə gedən, ölülərdən istəyən. Yəni, bu insanlar üçün hər şeydən istəmək olar, daşdan, ağacdan istəmək olar, amma Allahdan istəmək olmaz. Allahu Akbar. Ona görə də Allah Taala nə buyurur? Onlara onda deyinən ki, əgər ata-babalarınız səhv yolda olublarsa,
Onda necə? Siz deyil o səhv yolla gedəcəksiniz. Sonra Şüeyb əleyhissalamın öz qövmü ilə, Mədiyan tayfası ilə, Mədiyanın cəmaatı ilə danışığı davam edir. Sən soğurdan da həlim xasiliyyətlisən və çox ağıllısan. İbn Abbas və s. deyirlər ki, Allahın düşmənləri bu sözləri istehza üçün deyirdilər. Yəni, özü çox ağıllı sayırsan, bizdən ağıllı göstərməyə çalışırsan. Özü qəlbi yumşaq, mülayim göstərmək, insanlarla xoş rəftar edən kimi göstərmək istəyirsən özü. Şüeyb isə onlara belə dedi. Ey qövmüm, bir deyin görə, əgər mən Rəbbimdən açıq-aşkar bir möcüzə ilə gəlsəm və Rəbbim mənə öz dərgahından gözəl, halal bir ruzu versə, mən ona haram qataram mı heç? Mən sizə yasaq buyurduğum şeyin əksinə gedib onu özüm etmək istəmirəm. Mən yalnız bacardığım qədər sizi islah etmək istəyirəm. Mənim bu işdə müvəffəqiyyətim yalnız Allahın köməyi ilədir. Mən yalnız ona təvəkkül etdiyim, məhz onun huzuruna da qaytarılacaq. Allahu Akbar. Əsl Peyğəmbərə yaraşır sözlər. Qövmünün bu istehzasından sonra onlara deyir ki, mənə ancaq bu işdə Allah Taala müvəffəq edə bilər. Mən yalnız Rəbbimə təvəkkül edirəm. Mənim ondan başqa hamim, havadarım yoxdur. Bəli, mənim Rəbbimdən başqa hamim, havadarım yoxdur. Mənim ümidim yalnız və yalnız onadır. Və müvəffəqiyyət də Allahın kəlamının, Peyğəmbər s.ə.v-in sözlərinin o cahil insanların qəlblərinə otuzduran da, qəlblərində kök atdıran da, imanı onların qəlblərində yetişdirən də yalnız və yalnız uca böyük olan Rəbbimizdir. Bizdən sadəcə insanlara dəvət edib deməkdir. Bu sözlər onlarla mülayim rəftarın və onların aydın dəlillərlə haqqa dəvət etməyin bir nümunəsidir. Şüeyb əleyhissalam onlara deyirdi. Ey təqzib edənlər, əgər mən Rəbbimdən açıq-aşkar bir möcüzə ilə gəlsəm və bununla Allahın sizə göndərdiyi elçi olduğunu ispat etsəm, onda sizin halınız necə olacaq? Rəbbim mənə öz dərgahımdan gözəl halal bir ruzu versə, yəni peyğəmbərlik və elçilik mənə verilib. Siz isə buna qarşı korsunuz. Belə olan halda mən sizin üçün nə edə bilərəm? Nuh da öz qövminə eyni sözləri demişdir. Mən sizə yasaq buyurduğum şeyin əksinə gedib, onu özüm etmək istəmirəm. Yəni, sizə qadağan etdiyim şeyin əksinə gedib, özüm o qadağanı etmək istəmirəm. Subhanallah, necə ola bilər ki, mən sizə bu haramı qadağan edirəm, amma gedim özüm o tərəfdə o haramı edim. İçkini qadağan edib, özüm gedim içki içim. Zinanı qadağan edib, özüm gedim zina edim. Subhanallah, lazım. Mən qiyamət günü Rəbbimin qarşısında durmaqdan və onun huzurunda cavab verməkdən qorxuram. Və yəni, mən bir şeyi əmr etdikdə ilk olaraq özüm ona əməl edirəm. Bir şeyi qadağan etdikdə isə ilk olaraq özüm o işdən əl çəkirəm. Allahu Akbar. Allah Rasulü Muhammed s.ə.v isə Səhih Buxari və Müslimdə gələn hədisdə isə Peyğəmbər s.ə.v qiyamət günü bir insanı xatırladır ki, hansı ki cəhənnəmdə yanacaq. Və Peyğəmbər s.ə.v buyurur ki, onun içalatı, yəni bağırsaqları yəqin ki, görmüşsünüz, əzim səlmanlar, eşşək uzun qulaq hansı ki dəyirmanın ətrafında fırlanır və o dəyirmanda onu əydir, üyüdür. Və o cür nə deyir o insan, bağırsaqları o dəyirmanın ətrafında fırlandığı kimi fırlanacaq. Və onu görən insanlar, onu tanıyan insanlar belə deyəcəklər, Allahu Akbar. Ey filan kəs, sənə nə olur? Sən ki, yaxşı işləri görməyi əmr edir və pis işlərdən çəkindirən kimsə deyilsən, o da deyəcək ki, bəli, mən yaxşı işləri görməyi sizlərə əmr edirdim, lakin özüm etmirdim. Allahu Akbar. Pis işlərdən sizləri çəkindirirdim, lakin özüm isə o pis işləri nə edirdim? Yerinə yetirirdim. Bu da Allah Taalanın cəzasıdır o insana. Allah qorusun. Allah subhanahu taala dua edirəm ki, Allah Taala bizlərə Quran və sünnə ilə yaşamağı, o Allah Taalanın əmrlərinə və Peyğəmbər s.ə.v buyurduqlarını yerinə yetirməyi bizlərə nəsib etsin. Bu peyğəmbərlərin müxalif olanların, günahkarların və bədbəxtlərin simasıdır, əziz müsəlmanlar. Və öz peyğəmbərlərinə asi olanların halı budur.
mən sizə yasaq buyurduğum şeyin əksinə gedib onu özüm etmək istəmirəm. Mən hər bir halda sizin söz və əməlinizdə islah olunmağınız üçün çalışıram. Yalnız Allahın köməyi ilədir. Mən yalnız ona təvəkkül etdim və yalnız da onun hüzuruna dönəcəm. Bütün işlərimdə Allaha təvəkkül edirəm. Son mənzilim və qayıdış yerim də onadır. Bu dedikləri rəğbətləndirici bir sözlərdir. Sonra qorxutma üslubundan istifadə edərək, Şüeyb əleyhissalam onlara belə deyir. Ey qövmüm, mənə qarşı olan ədavətiniz, qorxun ki, Nuh tayfasının, Hud tayfasının və Salih qövmünün başına gələnlərin sizin də başınıza gəlsin. Lut tayfası da sizdən uzaq deyildir, Allah Taala buyurur. Allahu Akbar. Bundan sonra, bu dəvətdən sonra Şüeyb əleyhissalam onları qorxudur. Onları qorxudur ki, birdən mənə qarşı nə isə etmək istəyərsiniz. Allaha qarşı çıxmaq, üsyan etmək istəyərsiniz. Yanınıza salın Nuh əleyhissalamın qövmünün başına gələnləri, Hud, Salih əleyhissalamın qövmünün başına gələnləri, Lut əleyhissalamın halı da sizdən uzaq deyil. Yəni, siz onun yaşadığı bu gölün ətrafında məskən salmışsınız, yaşayırsınız. Və Lut əleyhissalamın başına gələnləri, qövmünün başına gələnlər, o xəbərlər sizə gəlib çatıb. Sizin xəbəriniz var bundan. Yəni, bunları unutmayın. Subhanallah lazım. Vallahi ki, Allah Taala bizlərə bir fürsət verib ki, və Quran-ı Kərimdə bu peyğəmbərlərin qissələrini bizlərə xatırladıb ki, biz bunlardan ibrət alaq, dəyərli müsəlmanlar. Nuh əleyhissalamla, Salih əleyhissalamın qövmünlə, Hud əleyhissalamın qövmünlə və həmçinin Lut əleyhissalamın qövmünlə, həmçinin Şüeyb əleyhissalamın qövmündən ibrət alaq, onların başına gələnlərdən ibrət alaq. Tövbə edək, Rəbbimizə qayıdaq, Allaha heç nəyi, heç kimi şərik qoşmayaq. Və sonra Şüeyb əleyhissalam onlara deyir ki, Rəbbinizdən bağışlanmağınızı diləyin və ona tövbə edin. Həqiqətən də Rəbbim rəhm edəndir və onları çox sevəndir. Yəni, siz hazırki əməllərinizdən əl çəkin, bağışlayan və sevən Rəbbinizə tövbə edin. Kim ona tövbə edərsə, tövbəsi qəbul edilərdir. Onlar isə belə dedilər, ey Şüeyb, dediklərinin çoxunu başa düşmür və səni aramızda zəif, gücsüz bir kimsə görürük. Və əgər əşirətin, yəni dinimizə tapınan qəbilən olmasaydı, səni deyir, daşqalaq edərdik. Bu da qövmünün açıq-aşkar küfr etməsi və Peyğəmbərinə qarşı çıxması. Allahu Akbar. Yəni, sənin qohum əqrabaların olmasaydı, bizim qövmümüzdə sən tanınmış olmasaydın, atanı, ananı, babanı tanımış olmasaydıq, səni daşqalaq edərdikdir. Səni öldürərdi, sürgün edərdi. Lakin onları tanıyırıq deyənə səninlə işimiz olmayacaq. Allahu Akbar. Bu da bu insanların Peyğəmbərinə olan cavabı, əzim sərmanlar. Və Şüeyb dediklərinin çoxunu, ey Şüeyb dediklərinin çoxunu deyir, başa düşmürük. Yəni, başa düşmürük, dərk etmirik. Çünki biz bu dediklərini sevmir, və dediklərini də istəmirik. Yəni, istəmirik tək Allaha ibadət etmək. Biz sənə və sonra Şüeyb əleyhissalam onlara deyir ki, ey qövmüm, məgər mənim əşirətim sizi Allahdan daha əzizdir ki, Allahu Akbar. Yəni, mənim qohum əqrabam, mənim tanışlarımın olması sizə Allahın əzabından və yaxud da Allahdan daha əzizdir. Qəlbim, qəbiləmdən və əşirətindən qorxub mənə qarşı ehtiyatlı davranırsınız. Amma Allahın əzabına heç qorxmursunuz. Subhanallah eləzəm. Peyğəmbərin hikmətli cavabına baxın. Onlar dedilər ki, əgər sənin qohum əqraban olmasaydı, sənin tanınmış bir nəsildən olmasaydı, sən daşqalaq edərdi. Və Şüeyb əleyhissalam deyir ki, Subhanallah, mən səhərdən axşama kimi sizi Allahın əzabı ilə qorxuduram, bundan qorxmursunuz. Bunu düşünmürsünüz. Amma mənim qohumlarımı, nəslimi tanıdığınıza görə qorxub mənə işinə eləmirsiniz. Allahu Akbar. Və deyir ki, mənim Allah elçisi olduğumu bilib mənə qarşı xoş davranırsınız. Davranmırsınız. Sizə görə mənim nəslim sizin üçün Allahdan daha əzizdir. Onu unudub nədir? Saymırsınız. Allahın qədir qiymətini axtarmaya, arxaya atırsınız. Həqiqətən Rəbbin nə etdiklərinizi biləndir. O sizin nə etdiyinizi bilir. O hər şeyə nəzarət edir və huzuruna qayıdacağınız gün bunlara görə cavab verəcəksiniz. Bu
Şüeyb əleyhissalamın dəyərli müsəlmanlar, öz qövmü ilə olan onları tövbəyə çağırması, onları tək Allaha ibadə etməyə çağırması, ibadə etdikləri o bütlərdən çəkinmələri idi. Və bütün peyğəmbərlər öz qövmlərini bu cünə dəvət ediblər. Növbəti dərsimizdə dəyərli müsəlmanlar, Şüeyb əleyhissalamın qövmünün başına gələn o bəladan və Allah subhanahu taalanın onun qövmünü həlak etməsindən və necə həlak etməsindən danışacaq. Allaha əmanət olun. Allah subhanahu taala dua edirəm ki, Allah taala Muhammed ümmətini və yeryüzündə olan bütün müsəlmanları əzab-əziyyət çəkən, sınaqlarda, çətinlikdə olan müsəlmanların imtihanlarını, sınaqlarını asanlaşdırsın.